5 normal, 5 normal. Gel. Oradan çıkırsan ha? Çık yaxşı. Özün çıxa bilmirsən ha? Ha, möhkəm tut, çıx. Hoppa. Bir dənə də çıx. Hoppa. Bir dənə də çıx. Çıx, qorxma. Bir dənə də keç, bir dənə də keç. Hoppa. Keç, qorxma. Tut əlindən möhkəm keç. Burdan tut, möhkəm keç. Ay, sağ. Bir dənə də keç. Ah. Sen. Ha ha ha.